Bismillah. Milyonçu olmaq şansı ən yüksək olan bürclər kimlərdir? Astrologiyaya görə bəzi bürclərin maddi uğur əldə etmə ehtimalı digərlərindən daha yüksək sayılır. Amma bunu unutma, milyonçu olmaq yalnız bürcdən yox, zəhmət, qərarlar və fürsətlərdən də çox asılıdır. Milyonçu olmaq şansı ən yüksək olan bürclər Oğlaq. Ən çalışqan və strateji bürclərdən biridir. Uzun müddətli plan qurmaqda ustadır. Riskləri ölçərək hərəkət edir. Pul toplamaq və böyük biznes qurmaq potensialı çox yüksəkdir. Buğa pul və komfort sevgisi ilə tanınır. Səbirli və davamlıdır. Maliyyə idarəçiliyində güclüdür. Yavaş-yavaş amma çox möhkəm şəkildə varlanır. Qız analitik düşüncə və detallara diqqət, pul itirməməkdə çox ustadır. Planlı və sistemli işləyir. Kiçik fürsətləri böyük qazanca çevirə bilir. Əqrəb güclü intuisiya və risk alma qabiliyyəti, güclü gizli fürsətləri görmək bacarığı, böhranları pula çevirə bilir. Böyük sıçrayışlarla varlana bilən bürcdür. Şir liderlik və diqqət mərkəzində olmaq istəyi, böyük düşünür və böyük qazanmaq istəyir. Risk etməkdən qorxmur. Şöhrət və pul çox vaxt birlikdə gəlir. Qısa nəticə: ən stabil varlananlar Oğlaq, Buğa, ağıllı qazananlar Qız, Əqrəb, böyük sıçrayış edənlər Şir.